Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 8-ci İngilizce dərsi kitabından səhifə 147-də olan mövzunun və buradakı tapşırıqların izahını verəcəm. Burada oxşar dörd bucaqlılar, oxşar üç bucaqlılar haqqında yenə də danışmağa davam edəcəyim. Burada 3-cü tapşırıq verilibdir. Burada bizə bu teoremin ispatı verilibdir. Onu ispat edəcəyim. Bir də yeni bir burada mövzu öyrənəcəyim ki, oxşar üç bucaqların perimetrləri haqqında bir teorem öyrənəcəyim. Əvvəlcə gəlin 3-cü tapşırığa baxaq. Deyir, teoremi və onun ispatını araşdırın və dəftərinizdə tamamlayın. Deməli, teoremimiz nədir? Üç bucağın bir tərəfinə paralel olub, digər iki tərəfini kəsən düz xətt bu üç bucaqdan İki oxşar üç bucaq, daha doğrusu bu üç bucaqdan ona oxşar üç bucaq ayırır. Bax, üç bucağımız ABC-dir. M-in düz xətti çəkdik və burada yeni yaranmış olan MBN üç bucağı ilə ABC üç bucağı bir-birinə oxşardır. İndi bu üç bucağın oxşarlığını biz ispat edək. Biz nələri bilirik? M-nin AS-yə paralel olduğunu bilirik. Başqa heç bir şey bilmirik. Bunlar paraleldirsə, təbii ki, burada yaratdığı bucaqlar eyni olacaq. Yəni A bucağı M bucağına kongruent olacaq, S bucağı da N bucağına kongruent olacaq. Nəyə görə? Çünki paralel düz xətlərin kəsən əmələ gətirdiyi uyğun bucaqlar olduğuna görə bir-birinə bunlar nədir? Kongruentdir. Gəlin yazaq bunu. Nəyə görə olduğunu dedik. Deməli, bucaq A kongruentdir bucaq M-ə. Bucaq C kongruentdir bucaq N-ə. Çünki paralel düz xətlərin kəsənini əmələ gətirdiyi uyğun bucaqlar olduğuna görə. Bax, burada bizdən niyəsini soruşurdu. Bunu dedik. İndi deyirik ki, bu iki, bax, bu üç bucaqda, üç bucaqlarda, bu iki bucaqlar bir-birinə kongruent oldu. Bir bucağı da hər iki üç bucaq üçün ortaqdır. İndi bir bucağı da ortaq oldu. Deməli, ABC üç bucağının bütün bucaqları kongruent oldu MBN üç bucağının bucaqları. Bucaqların kongruentliyini ispat elədik. Bucaqların kongruentliyini ispat elədik. İndi gəlin uyğun tərəflərin mütənasibliyinə baxaq. Əgər uyğun tərəflər də mütənasibdirsə, bunlar oxşar olduğunu ispat eləmiş olacaq. İndi uyğun tərəflərin mütənasibliyinə necə baxıram? Mütənasib parçalar haqqında teoremə görə, baxın, ilk əvvəl buna baxıram. Deməli, ilk əvvəl, bax, bura baxıram. A, B, C. Bax, bu bucaq iki dənə paralel düz xət vasitəsilə kəsilibdir. Nə olmalıdır? Uyğun, burada mütənasib parçalar yaranmalıdır. Nisbətimiz necə idi? Əvvəlki mövzulardan öyrənmişdik də. BM-in AB-yə nisbəti bərabər olacaq. BN-in BC-yə nisbəti. Biz bunu öyrənmişdik. BM-in AB-yə nisbəti, BN-in BC-yə nisbətinə bərabərdir. Bunu dedik. İndi gəlin, buna baxaq. Baxın. Buradan N nöqtəsindən A, M-ə paralel bir düz xət keçirdik. Bunu da işarə edək K-na. Deməli, NK A, M-ə paraleldir. AK kongruentdir M-nə. Nəyə görə? Çünki AK M-nə paraleldir. AM NK-ya paraleldir. Bu o deməkdir ki, qarşı tərəflər paraleldir. Burada bir paraleloqram yarandı. Biz bilirik ki, paraleloqramın qarşı tərəfləri bir-birinə kongruent olur. Bax, burada niyəsini bizdən soruşurdu. Demiş olduq ki, nəyə görə? Çünki burada paraleloqram yarandığına görə paraleloqramın da qarşı tərəfləri bir-birinə kongruentdir. Bu M-nə. Bunu dedik. İndi baxaq. Bunlar bir-birinə kongruentdir. İndi baxaq, bax bu, deməli, bu bucağın BCA bucağının
AB ve birbirine paralel olan AB ve NK keseniyle yarattığı mütənasib parçalara. Burada da A, K'nın KS'ye nisbəti bərabərdir. BN'in NS'ye nisbəti. Buradan da deməli yazırıq ki, AK'nın, bizə əsas bu mütənasibliyi yazımda, AK'nın AS'ye nisbəti bərabərdir. BN'in BS'ye nisbətinə. BN'in BS'ye nisbətinə. Və biz nə dedik? Dedik ki, AK M'nə kongruentdir. Onda biz burada AK'nın əvəzinə, bax burada AK'nın əvəzinə M'n yaza bilərik. M'nin AS'ye nisbəti deməli, bərabərdir BN'in BS'ye nisbətinə. Onda biz buradan bərabərliklər aldıq. Bax, bu iki bərabərliyi yazsaq bütöv olaraq BM'in AB'ye nisbəti bərabərdir BN'in BS'ye nisbəti. O da bərabərdir MN'in AS'ye nisbəti. Deməli, bu iki üç bucağın, ABS üç bucağının ve MBN üç bucağının uyğun tərəflərinin de mütənasib olduğunu ispat eləmiş olduq. Onda ispat elədik ki, ABS üç bucağı oxşardır MBN üç bucağına. İndi baxaq, oxşar çoxbucaqlıların perimetrləri haqqında bir teoremə. Oxşar çoxbucaqlıların perimetrlərinin nisbəti uyğun tərəflərinin uzunluqlarının nisbətinə bərabər olur. Və bunlar da bilirik ki, oxşarlıq əmsalına bərabər olur eyni zamanda. Deyək ki, bizə iki dənə dörd bucaqlı verilib. A, B, C, D və E, F, G, H. Onda bu dörd bucaqlıların perimetrlərinin nisbəti, deyək ki, perimetr A, B, C, D bölünsün perimetr Y, F, G, H. Bilirik ki, dörd bucaqlının perimetri necə tapılır? Tərəflərinin cəmi ilə. Bax, burada bizə tərəflərin cəmi verilib. Mən daha bunu yazmadım. Elə perimetri olaraq, işarə olaraq yazdım. Yəni, ABCD-nin perimetri AB üstəgəl BC üstəgəl CD üstəgəl AD-yə bərabərdir. YF, GH-ın perimetri YF üstəgəl FG üstəgəl GH üstəgəl YH-a bərabərdir. Bu da bərabərdir deməli uyğun tərəflərinin nisbətinə. Yəni AB-nin YF-ə nisbəti, BC-nin FG-yə nisbəti, CD-nin GH-a nisbəti, AD-nin də YH-a nisbəti. Və bunlar da hər biri bərabərdir oxşarlıq əmsalına, yəni K-ya. Deməli, belə, bunu öyrəndik. İndi burada nə deyir? Deyir, oxşarlıq əmsalını K qəbul etməklə oxşar çoxbucaqların perimetrlərinin nisbəti haqqında teoremin isbatını yazın. Bunun üçün uyğun tərəflərin nisbətindən AB bərabərdir. K vurulsun YF bərabərliklərindən istifadə edin. Deməli, bunu necə edirik? Bax, burada AB bölünsün YF. K'ya bərabərdir də elə. Buradan AB nəyə bərabərdir? YF. YF vur K'ya da doğrusu. K vurulsun YF. İkinci nisbətimiz BC bölünsün FG bərabərdir K'ya. Buradan BC nəyə bərabərdir? K vurulsun FG'yə. Daha sonra CD böl GH bərabərdir K nisbətindən. CD nəyə bərabərdir? K vurulsun GH'a. Və AD bölünsün YH bərabərliyi də YH bərabərdir K bərabərliyindən də AD bərabərdir K olsun YH-a. İndi bu əvəz etmələri gətirib bu nisbətdə. Bax, perimetr ABCD bölünsün perimetr YFGH bərabərdir K bərabərliyini. Gəlin yoxlayaq. Görək, həqiqətən bu K-ya bərabərdirmi? Baxaq. Perimetr ABCD dedik ki, nədir? Bütün tərəflərin cəmi. AB üstəgəl, BC üstəgəl, CD üstəgəl, AD-dir. YFG isə YF üstəgəl, FG üstəgəl, GH üstəgəl,
YH'dır, elə mi? İndi burada. AB'nin əvəzinə gətirib bunu yazıram. K vurulsun YF yazıram. Üstə gəl. Bax, burada BC'nin əvəzinə bunu yazıram. K vurulsun FG. Üstə gəl. CD'nin əvəzinə bunu yazıram. K vurulsun GH. Üstə gəl. AD'nin əvəzinə bunu yazıram. K vurulsun YD. Aşağıdakı məxrəc olduğu kimi qalır. Ha, burada H deyim, səhv yazmışam. YH. Bərabərdir. İndi gəlin, sürətdən K'nın mötəzi xaricini çıxardaq. Nə qalır? YF üstə gəl. FG üstə gəl. GH üstə gəl. YH. Məxrəzdə nə qalır? YF üstə gəl. FG üstə gəl. GH üstə gəl. YH. İndi bunlar eynidir. İxtisar gedir. Nə qaldı? Bərabərdir K'ya. Gördüyünüz kimi, bunu da ispat eləmiş olduq ki, perimetrlərin nisbəti oxşarlıq əmsalına bərabərdir. Eyni zamanda bunlar hamısı da oxşarlıq əmsalıdır. Yəni, eyni zamanda tərəflərin də nisbətinə bərabərdir, uyğun tərəflərin nisbətinə. Belə uşaqlar, teoremi bildirdik, ispatını elədik. İndi baxaq buradakı tapşırıqların izahına. İlk əvvəl baxırıq 4-cü məsələyə. Deyir, şəkildə hovuz və onun ətrafında daş döşənmiş düzbucaqlı formanın sahənin planı verilmişdir. Planda göstərilən düzbucaqlıların oxşarlığı şərtinə, planı göstərilmiş düzbucaqlıların oxşarlığı şərtinə görə tapın. Birinci, oxşarlıq əmsalını tapın deyir. Oxşarlıq əmsalı necə tapılırdı? Uyğun tərəflərin nisbətinə görə. Yəni, məsələn, böyük bu düzbucaqlının uzunluğu 10, kiçik düzbucağının içərdəkinin uzunluğu 8-dir. Və yaxud da böyük düzbucağının eni 7,5, kiçik düzbucağının eni 6-dır. İxtisal isə 4, 5. 4-də 5. Deməli, oxşarlıq əmsalımız 1,4-də 1-dir. Və yaxud da 4-də 5-dir. Bunu da ixtisal isə bu da 4-də 5 olacaq. Gəlin yoxlayaq. Görək bu da elə olur mu? Aha, buradan virgül atıb, burası 0 atıram. İxtisar eləsək, deməli, 5 ixtisar eləyək 12, 5 ixtisar eləyək 15, 3 ixtisar eləyək 4, 3 ixtisar eləyək 5. Gördük, bu da oldu 4-də 5. Deməli, oxşarlıq əmsalımız nədir? 4-də 5-dir. Belə, bunu yazdıq. İkisi də görsünüz, eyni qiymət oldu. İkinci nə istəyir? Perimetrlərin nisbətini. Aha, birinci, böyük düzbucağının perimetrini tapaq. 2 vurulsun, uzunluq üstə gəl eni. 10 üstə gəl 7,5. 2 vurulsun, 17,5. Bu da eləyir neçə? 35. İndi kiçik düzbucağının perimetrini tapaq. 2 vurulsun, 8 üstə gəl 6. Tərəflər 8-6 da xam. 2 vurulsun. 8-6-14. Bu da elədi 28. İndi perimetrlərin nisbəti yazaq. Böyük düzbucağından kiçik düzbucağlıya nisbəti perimetri. Böyük 35-dir, kiçiyi 28. Bərabərdir. İxtisar eləyək 7-yə. Burada 5 qalır, burada 4. Gördünüz, bu da 4-də 5 oldu. Yəni, oxşarlıq əmsalı ilə eyni oldu. Cavabımız olur 4-də 5. Baxaq 5-ci məsələyə. Deməli, 5-ci məsələdə deyir ki, ABC üç bucağı ilə DEF üç bucağı oxşardır. Və bizə deyir ki, AB-nin DE-yə nisbəti M bölünə bərabərdir. İspat edin ki, bunların perimetrləri də M bölündür. Oxşar olduqlarına görə digər tərəflərində nisbəti M bölün olacaq. Yəni, BC-nin də YF-ə nisbəti M bölündür. AC-nin də DE-yə nisbəti DF nisbəti M böl N-də. İndi buradan əvəz etmələrə baxaq. AB nəyə bərabərdir? Bax, bu ikisindən. Deməli, AB bərabərdir. M vurulsun DY bölünsün N. Elə əvəz elədik.
Yaxşı, bu ikisindən BC niyə bərabərdir? M vurulsun YF bölünsün N. Bir də bax, bu ikisi bərabərlikdən AC də bərabərdir. M vurulsun DF bölünsün N. Əvəz etmələri yazdıq. İndi gəlin perimetrlərinin nisbətini yazaq. Perimetr üçbucaq ABC bölünsün perimetr üçbucaq DEF. Görək, bunu yazaq, görək. Həqiqətən M bölünsün olacaq mı? ABC üçbucağının perimetri AB üstə gəl BC üstə gəl AC. DEF üçbucağının perimetri DE üstə gəl YF üstə gəl DF. İndi burada AB'nin əvəzinə gətirib yazıram, bax bunu. M vurulsun, DE bölünsün N. Üstə gəl, BC'nin əvəzinə gətirib yazıram bunu. M vurulsun, YF bölünsün N. Üstə gəl, AC'nin əvəzinə yazıram bunu. M vurulsun, DF bölünsün N. Aşağıları olduğu kimi saxlayıram. İndi surətdən M böləni gəlin mürtəzi xaricini çıxardıq. Hər birində var da çıxarda bilərik. Qalır nə? DE üstə gəl YF üstə gəl DF. Bölünsün. Məxrəcimiz də DE üstə gəl YF üstə gəl DF-dir. İndi burada bunlar eynidir. İxtisar gedir. Nə qalır? Nəticəmiz M böl N. Həqiqətən də isbat elədik ki, bu üçbucaqların perimetrləri nisbəti də M bölünə bərabərdir. Baxaq indi 6-cı məsələyə. 6-cı məsələdə isə deyir ki, birinciyə baxıram. Deyir, iki oxşar düzbucaqlı üçün. Oxşarlıq əmsalı 2-də 3-dür. Yəni, K 2-də 3-ə bərabərdir. Bu, böyük düzbucağının perimetri. Böyük düzbucağının perimetri 90-dır. Kiçik düzbucağının perimetrini bizdən soruşur. İndi burada böyük düzbucaqlının kiçik düzbucaqlıya perimetrlərin nisbəti. Niyə birinci böyüyü yazdım sürətdə? Çünki bax burada oxşarlıq əmsalına baxın. Sürətdə böyükdür, məxrəcə kiçikdir. Təbii ki, perimetrlərin nisbətində də sürətdə biz böyük düzbucaqlının perimetrini yazmalıyıq ki, düzgün olsun da. Böyük düzbucaqlının perimetrinin kiçik düzbucaqlının perimetrinə bərabərdir nisbəti 2-də 3-ə, yəni K-ya. İndi buradan böyük düzbucağının perimetrini bilirəm 90-dır. 90-ın kiçik düzbucağının perimetrinə nisbəti 2-də 3. Tənasüblə bax belə vursaq 3 PK bərabərdir 2 vurulsun 90-a. Buradan da kiçik düzbucağının perimetri bərabərdir 2 vurulsun 90 180 edir. 180 3-ə böləndə 60. Tapdıq ki, kiçik düzbucağının perimetri 60 sm-ə bərabərdir. İndi oxuyaq ikinci məsələni. İkinci məsələdə də deməli deyir ki, iki oxşar üçbucağın oxşarlıq əmsalı 5-də 4-dür. Kiçik düzbucağının perimetrini verir 0,64, böyük üçbucağın perimetrini soruşur. Aha, burada isə nisbətimiz kiçiyin böyüyə perimetrlərin nisbəti olur. Çünki burada baxın, oxşarlıq əmsalında sürətdə kiçik rəqəm, məxrəcə böyük rəqəmdir. Bu olur 0,64 bölünsün. Daha doğrusu oxşarlıq əmsalını yazmalıyam. K-ya. Burada da yazıram sürətdə 0,64 bölünsün. Böyük düzbucağının, üçbucağın perimetri bərabərdir. Oxşarlıq əmsalımız 5-də 4-də. İndi tənasüblə gəlin buraq. Bax, belə tənasüblə buraq. Deməli, 4 perimetr bərabərdir. 5 vursun 0,64. Buradan da böyük üçbucağın perimetri bərabərdir. 5 vurulsun 0,64 bölünsün 4-də. 0,64-ü 4-də böləndə eləyir 0,16. 0,16-ını da 5-ə vuranda eləyir deməli 0,8. Tapdıq ki, böyük üçbucağın perimetrdə 0,8-ə bərabərdir. Belə uşaqlar, səhifə 147-də olan məsələlərin və mövzu izahını yekunlaşdırdıq. Bu videomuz da bu qədər. Sağ olun.